Bismillahirrahmanirrahim. İlk öncə hamımızı salamlayıram. Quran-ı Kərimin Ərəf surəsinin 16-cı və 17-ci ayəsinin mesajları. Həmən ayədə Allah şeytandan söhbət açır və şeytan belə deyir. Qal və bimə əğvəytəni. Dey Allah, sən ki məni bu günlərə qoydun, məni azdırdın. Ləəqudənə ləhum sıratəkələ mustaqim. Bunun əvəzi olaraq, mən bəşər övladından acığımı çıxacam. İlk öncə bu ayədə ədəbsiz danışıq tərzindən söhbət açılır. Görün, necə danışır. Sən məni bu günlərə qoydun. Nöqsanı Allaha nisbət verir. Amma Quran-ı Kərimdə peyğəmbərlərin bir danışıq üslubu var. Məsələn, İbrahim peyğəmbər. İzə məristu fəhvə yəşfin. Allahım, mən xəstələndim, şəfa verənsənsən. İbrahim belə demir, sən məni xəstələndirdin. Və sən mənə şəfa versən, xeyr. Əyyub cümləsi. İnni məssəniyə zur. Allahım, bir bəladır mənə üst tutub. İnnəkə əntə ərhamur rahimin. Sən rəhimlisən. Bəlanı özə nisbət verir, gözəlliyi Allaha nisbət verir. Baxın, bu gözəl danışıq üslubudur. Və bundan nəticə çıxardaraq, biri digərimizin ünsiyyətdə də bu cümlə danışsaq gözəl olar. Məsələn, iki dost bir yerə gedir, bir hadisə baş verir. Bir var belə deyə, sən niyə belə etdin? Bir də var deyə, niyə bu baş verdi? Allah şeytanın nə qədər ədəbsiz olmasından söhbət açır. Daha sonra şeytan deyir, mən oturacam sıratəl müstəqimdə, yəni düz yolda. Neyəcəm? Dörd tərəfdən insana hücum çəkəcəm. Bax, o maraqlı söz budur. Bir, min əydihim, min beynə əydihim və min xalfihim, önlən, arxadan hücum çəkəcəm. Və ən əymanihim və ən şəmailihim. Sağdan və soldan. Ön nədir? Ön yəni gələcək. Gələcəkdən məqsəd nədir? Yəni qiyamət. Qiyamətdən məqsəd nədir? Yəni qiyaməti unutduracam. Əgər insan bəşər övladı qiyaməti unutsa, çox günahlar eləyər. Qiyamətdir ki, bizim qabağımızı alır, biz özümüzü məsuliyyətli hiss edirik və günahlardan qaçırıq. Və qaçmaq istəyirik. Şeytanın birinci hücumu öndən qiyaməti bizə unutturur. Ölümü bizə unutturur. Qəbr evini bizə unutturur. Amma ikinci. Və min xalfihim. Arxadan hücum çəkərəm. Arxa yəni keçmiş. Keçmiş yəni başlanğıc. Yəni səni kim yaratdı? O yaratdı. O kimdir? Allahdır. Yəni Allahı unutturur. Həm qiyaməti unutturur, həm Allahı unutturur. Allahı insan unutsa nə baş verər? Quran-ı Kərim buyurur, Allahı unutsan çox günahlar edərsən. Allahı xatırladıqda vəsvəsələrdən, pisliklərdən qurtularsan. Həm qiyaməti unutturdu, həm Allahı unutturdu. Amma sağdan hücum eləməyin mənası nədir? Sağ, yəni yaxşı əməlləri simvolizə edir. Gözəl əməllər, xidmət insana, etdiyi ibadətlər, münacatlar və dualar. Nə mənada hücum çəkir? İbadətləri gözündə böyüdür. Xidmətlərin içərisində minnət qatır. Görsən, etdiyi xidmətin müqabilində kimlərdənsə gözləntisi var və yaxud minnət qoyur. Və yaxud ibadətlər eləyir, özü ilə övünür. Məsələn, namazı, ibadəti var, da artıq insanlara yuxarıdan aşağı baxmağa başlayır. Sol nədir? Solunda bir mənası budur. Yəni, günahlar, etdiyi pis əməllər. Sol sanki pislikləri simvolizə edir. Yəni, sol pis əməllər, bu mənadakı pis əməllər o qədər şirdir ki, deyir, buna tövbə eləmək istəyirsən, məgər Allah səni bağışlayar, bu qədər günah mı? Bu qədər günahdan mı? Sonra Allahdan üzr xahlıq edirsən. Yəni, tövbə qapısını bağlayır. Sağda sanki inkişaf etmək istəyirsən, o qapını bağlayır. Çünki insan özünü böyük gördü, əməlləri çox gördü, artıq yaxşı əməllər etmək istəməz. Solda tövbə qapısını bağlayır. Sağda inkişaf qapısı, solda tövbə qapısını bağlayır. Öndə qiyamətin qapısın, arxada isə sanki Allahın qabağında sədd olur. Və bu şəkildə insana hücum çəkir. Belə olduğu təqdirdə mələklər bunu eşidəndə çox narahat oldular. Dedilər, ya Rəbbəl aləmin, bu bəşər övladı bəsincə qurtulacaq şeytandan. Allah mələklərə cavab verdi, narahat olma. Göy və yer qaldı. Göydən hücum çəkə bilmir,
yerdən hücum çəkə bilmir. Nə mənada? Göy yəni dua, yer yəni səcdə. Bəşər övladı əgər dua eləyə bilsə, dizlərini yerə qoyub səcdə eləyə bilsə, şeytan nə sağdan, nə soldan, nə arxadan, nə öndən hücum çəkə bilər. Nə qədər ki, səcdələrdən və dualardan məhrum olacaq, o şəkildə də şəklərin, şübhələrin, vəsvəsələrin qurbanı olacaq. Şeytan bizi yıxacaq. Və şeytan sonda nə deyir? Sonda buna deyir. وَلَا تَجِدُ أَكْسَرَهُمْ شَاكِرِينَ Belə olduğu təqdirdə onları, yəni bəşəri, sən naşükür görərsən. Yəni, duadan məhrum olmuş, səcdədən məhrum olmuş bəşərə şeytan hücum çəkir. Dörd tərəfdən niyə hücum çəkir? Şeytanın bir istəyi var. O da budur ki, bəşəri naşükür bir bəndəyə çevirsin. Allah inşallah bizim əlimizdən tutsun. Bu günlərdə gözəl dualar edək və Allahın müqabilində səcdəyə gedək ki, şeytanın hilələrindən, vəsvəsələrindən, planlarından qurtula bilək. Allahın amanında qalasın inşallah.